danıştın. Bildiğim kadar İlahi Hanım. Kimdir İlahi? Siz. Bu dəqiqələrdə yaxınlaşıb. Bir mikrofonu verək. Ay İlahi, hoş gördük. Sağ olun. Haradan gəlmişsən? Mən Fatmaya bağlarından. Fatmaya bağlarından. Gülürsən. Amma eşitdiyim qədər vəziyyət ciddidir. Bəli, vəziyyət ciddidir. Yaşınızı bilmək olarmı? Deyirlər, xanımdan yaş soruşarlar. Yaşım 85-ci ildənim. İndi otururuq biz dostlarda indirik, bu yaşı hesablayırıq ki, 2023-dən 1985-i çıxırıq. Bu harada 38 yaşıdır. Biri var, siz biri var sizdən soruşurlar, təvəllüdünüz neçədir? Bir də var, neçə yaşın var? Yaş deyəndə, ümumiyyətlə, bax bu məsələlərdə, yəni siz o cür deyəndə, bu qoy psixoloji rəyini də verək ki, bu cür təvəllüd deyiləndə mövzu qalır kənarda. Biz tərəfdə yox, baxan tamaşaçı tərəfindən də hər şeyin nöqtəsinə kimi cavab vermək lazımdır. İki dəfə ailəli olmuşsan, maşallah. Birincidən niyə ayrıldın? Birincidə yoldaşım düşdü tilməyə. Həbsxanaya düşdü, dedin ki, mənə belə ər lazım deyin. Orada qaynım yola vermirdi məni. Hə? Orada məni qaynım yola vermirdi. Qaynım yola vermirdi. Niyə? Niyə? Qayn nə istəyirdi? Dedi ki, yoldaş tülmədədir. Həbsxanadadır. Sən niyə qalırsan deyə. O da siz tərəfdən deyir. Qohum idi. Yox, o metis idi. Rus metis. Rus milliyyəti. Mən boşandım. Boşandın? Bəli. Övladın var ondan? Birincidən, bəli, varımdır. Neçə övladın var ayrıca? Birincidən, bir dənə oğlum var. Elə səmimi şey danışırsan, adamla belə sual vermək istəndir. Bir oğlum var. Yaşı neçədir? 16. Ay, maşallah. Maşallah, maşallah. Sən neçə yaşına yerə getmişsən? Mən 20. Düz gəlir. 20. Hə? Valla, səni bir çağıracaq, birazdan bizdən geləcək. Burada bir orqan var ora. Görək, bu nə baş verir. Ay, ilahə. Sonra ayrıldın ondan? Bəli. Sonra ayrıldın, neçə yaşında ayrıldın təxminən? Yəni, neçə il bundan qabaq ayrıldın? Rəsmi nikah var idi? Birincidən varım idi. Hə, ayrıldın, bir il olmadı, ikinci ilə ailə qurdun? Hə, mən ayrılandan sonra, elə bir ki, üst-üstə düşdü də. Ayrılmağı nə olmuşsun? İkinci yoldaşımdan ailəyəti qurdum. Obisini harada tanış olmuşdun? Harada tanış olmuşdun? Obisini Qaraqarayevə getmişdim oğlumla, orada, belə. Qaraqarayevdə gördün, oğlan yanıb orada. Hə, hələ öz yaxınlaşdı mənə. Mən də dərdimi danışdım ona. Tanımadığın adama durdun, problemi danışdın. Hə, bilim, hə. Mikrofonda danışınlar, çox xahiş edirəm. Yaxşı, Qaraqarayevdə bu oğlanlar yeri gəlmişlər, deyək ki, İlahə, 38 yaşında İlahə döyüldüyünü iddia edir. Baylə, bu başlığımıza borsun. Bu ikinci ilə Qaraqarayevdə tanış oldun. Elə toy olmadı da, rəsmi nikah falan olmadı. Getdin bir yerdə yaşadın. Ondan da bir uşaq. Ondan yox. Yoxdur ondan? Ondan üç uşağım var mənim. Nə? Üç uşağım var. Ondan, Qaraqarayevdəkindən? Hal-hazırda üç uşağım var. İki uşağımın sənətləri var, qaydasındadır. Birinci isə böyük qızım. Böyük qızımdır mənim. Böyük qızım dünyaya gəlindən sonra o ikinci yoldaşım var, hal-hazırda mənim. Qaraqarayevdəkindən? Qeyri-qanun, bəli. O atdı mənim birinci qızımın öz qızını, öz qızı olula, atdı birinci yoldaşımın üstünə. Yəni, qatlıq qarışdırdıq. Yəni, deyir, o uşaq mənim deyil də, birincindir, belə deyil də. Mən də getdim birinci... Niyə o cür fikirləşim, üzr istəyirəm, tarix düz gəlməyib, yoxsa necə? Nətər deyim, mən bunu necə izahım verim ki? Ən doğrusunu dedim, mənim... Bunu izahı budur, çünki bu anası ölmüş, qoymayıb, dəyə başa düşdün, elə oradan ayrılmadan... İmkan verməyib, göz açmağa imkan verməyib. Göz açmağa, məcburuq ki, bunu bu cür deyək ki, tarix baxımdan... Xanımdan bir dənə sual vermək istəyirəm. Sən birinci həyat yoldaşından evladın var. Bugün əhlad hər şey. Bir dənə. Sonra 16 yaşında. Sonra bu həyat yoldaşını ki tapmışsan, o hansı məsafədə oldu? Ayrılandan nə vaxt sonra oldu bu ikinci? Vaxt olaraq dedə. Qorxma, dayı deyəm. Deymirsən olsa bura kimi dayı deyəcəksin. Sən əjdəhasan, valla. Nə qədər müddət oldu? Sən utanırsan, sən utanırsansa deməli, mən səndən də betərəm. Sən utanırsansa, o söz var, nə oğlum? Qulaq asa, İlahə. Yəni, bir ay içində, bir ay olmadı, tez oldu, hə? Bir həftə. Yox, bir ay olmadı. İki həftə. Yox. Düzünü deyəsən, Allah. Bir ay deyəsən, Allah, iki həftədir. Allah xeyir versin. Eyb yox.
İndi o dedi ki, böyük mənim deyil, amma bu iki uşaq mənimdir. Bəli, bəli. Ay, sağ ol. Ona sənət verməyib, hə? Ona sənət verməyib, birinci sən nə yox düşünürsən? Yəni, deyirsən ki, yox. İndi burada bir problem çıxıldı, amma. Aha. Deyir ki, mənə, o hansı qızı danır, ha? Deyir, mənim, deyil, mənim. Deyir ki, yaxın tut, eşitim. O qız mənimdir, deyir. Get ataya denən ki, birinci yoldaşa denən ki, yoldaşı var. Mənim qızımı mənə qaytarsın. Adını da versin. Yəni, bir dəqiqə qatdı. Deməli, o qızı vermişdi atasına. Bəli, indi onun atası. Bir də, qulaq asıq. Oy. Yəni, bu, böyük qızım var, ikinci yoldaşın olan. Onu dedi, o birisindir, sən apartını verdin ona. Bəli. Düzdür, körpə yaşında verdin. Bəli. İndi də deyir, ged o uşağı gətir. Bəli. İstəyir də olan. Sənin ana atan var? Atam yoxdur, anam var. Anam var? Bəli. Harada qalır? Sən bu ikinci ilə nikahın var? Xeyr, yoxdur. Yox. Anan haradadır? Anam Nizami Mütəsun yanında qalır. Onunla qalmırsan? Yox. İndi harada qalırsan? Hazırda yoldaşımın yanında qalıram, ikinci yoldaşımın yanında. İndi deyir, ged o uşağı götür gəl. Hansı uşaq götür gəl? Daha ikinci dəfə evlənəndə olan qızı. Axı, vermişdin birinciyə sən. O uşaq mənim yanımdadır hal-hazırda. Siz baş... Yox, o uşaq mənim yanımda... Siz çox rabitəsiz danışırsınız, siz yəni nə problem? O rabitə sözünü elə dedin ki, elə bil o biləcək. Rabitə sözünü mənim deyirəm. Yəni əlaqəsiz danışırsınız. Ay ilahə. Bu cümlə, öbür cümlərsə əlaqə yoxdur. Bax, birincidən bir uşağım var 16 yaşında. Sonra ailə qurdun, orada da 3 uşaq oldu. O, ondan olan birinci qıza dedi ki, mənim deyil, birincinindir. At familiyə baxaraq. Nə? O uşaq deyil, mənim yanımdadır, büyük qız. Qulaq as. İkincidən olan birinci qız var, böyük qız. Bəli. Onu dedi, mənim deyil, obursu kişinin. Apar, ver ona. Ay, sən də apardın, verdin. Mən aparıb vermədim ona. Ha. Uşağı yanımda böyükdük biz, ikinci yoldaşımla. Ha. At familiya birinci yoldaşım verdi. Atalığı o verdi. Bəli, amma indi nə deyir? Deyir ki... İndi deyir ki, uşaq mənimdir, mən baxıram uşağa. Uşaq yanımızda da böyüyür. Ha. Uşağa mən baxıram, uşağa mən yemək verirəm, mən içmək verirəm. Uşağın ad familiyası mənə qayıtsın. Mənə qayıtsın. Ay, bacı, bir dəqiqə, mən sənə bir sual verim. Bir dəqiqə sual mən vermək istəyirəm. Bax, sən bu birincidən ayrıldın, hə? Bir dənə də uşağın var, indi 16 yaşındadır da, hə? Çıxdın, bir aydan sonra da bu birisi ilə izdivaca girmişsiniz də, bilmirəm, nikaha. Girməyib, nikaha. Yəni, qeyri-rəsmi. Bu necə şübhələnə bilər ki, o birinci, axı sən bir aydır adamdan ayrılmışsan, bu uşaq da o bayaq ki, 9 ayın söhbəti olmasın, 9 ay sən bunu gəzdirmişsən də bətinində, eləmi? Bu necə sən aparıb, o kişi necə qəbul elədi birinci həyat yoldaşın ki, hə, bu mənim uşağımdır, bu düzgün deyil axı. O, başa düşmədim, heç. Ay, amir, başa düşmədim. Çox qəlis, çox qəlis. O yazıq ilahə neynəsin? Ay, qardaş, bir dəqiqə, bu birincidən ayrılıb, hə? Uşağı var birincidən, 16 yaşında, o heç. Bu ikincidən bunun uşağı var. O çatır mı? Bu söhbətləri anlayırsan mı ilahə? Niyə anlamırım? Yəni, mən başa düşmürəm axı, bu ikinci həyat yoldaşından olan uşaq ikinciyə aiddir, birinciyə aidiyyəti yoxdur axı bunu. İnanmırsınızsa, mənim birinci yoldaşım. Bəlkə onun yanına gələndən sonra 7 ayda uşaq dünyaya gəlir. Bəlkə gələndə üzr istəyirəm, bu uşaq var idi, yox? Mənim yoldaşıma zəng vurun, birinci yoldaşıma zəng vurun. Sonra çünki uşağı necə özü götürüb, onun uşağı deyil. Amma at familiyə verib o uşağı. Siz aparıb vermişsiniz də ona? Siz demişsiniz ki, uşaq sənindir də? Yox, mən deməmişəm. Bəs nətər verib o at familiyanı? Özü dedi ki, mənə, bu mənim uşağım deyil. Bəlkə rəsmi nikahda qalmışsan deyənə avtomatik onun... Bəli, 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 rəsmi nikahım olub, onun familiyasına... Bu sualı verək, ikinci həyat yoldaşından tanış oldu Zaha, Qara-Qara evdə, metronun qabağında. Ondan neçə ay sonra sənin uşağın dünyaya gəldi, bir dənə onu mənə deyim, mən başa düşüm. Bax, tanış olduz, getdiniz. O hesablasa onun adımı dəyişərəm. Hə, ondan nə qədər sonra sənin uşağın dünyaya gəldi, bir dənə onu deyim, mən bilim ki, uşağın atası kimdir. Sən 9 ay sən, 9 ay normal gətirmişsən uşağı dünyaya. Bəli, bəli. 6 aylıqsa dolmayıb ki. 6 aylıq olsa şübhə olar ki. Amma tarixi bilmək lazımdır. Nə vaxt doğulub uşaq? Uşaq 2013-də. Hansı ayı? Ayın 1-i. İndi o ayın 1-in bizə de görə hansı aydır o? Aprelin 1-i. Aprelin 1-i. Zarafat eləmirsən də yəni. Aprelin 1-i. Sən nə vaxt oğlanla ailə qurmuşsan? Yəni bir yerdə... Mən onlarla ailəti qurmamışam. Yox da, yəni belə getdim bir yerdə yaşamağa. Mən yoldaşım türmədə olava, açıqda, bəyək xanım demədi, üstansıqsın hər şeyin. Xanım demişəm,
Mən yoldaşımla türmədə ola-ola, türmədə ola-ola. İkinci yoldaşımla da... Aa. Hə. Hə, aydın, elə burada da dayansan. Belə olub, hə. Hə, da, bəs. İndi bu cür nədir, döyüb səni göndərib bura? Döyməyib məni. Söyməyib də, mən demişəm ki, gedirəm anam gülə, gəldim bura. Anonun evi mənəm, hə? Nə var mı, bu, hələlik də, sonra bu. Sən mənim uşaq evinə qoyduğun kimi, onun da anasının evi sənsən. İndi... Bir ana olaraq sənə qayğı göstərəcəm mən bugün. İndi sən... Ay ilahə, istəyin nədir məndən? Hə? Anondan istəyin nədir? Qulaq, sarıfat bir yana, nə istəyirsən məndən? Vəkil mi verim sənə? Yəni, istəyin nədir bugün? Mən... Yo, bilmədiniz, bilmədiniz, qoy görək. İstədiyim nədir? Ürəyimiz üzüldü. Aliment özüm də ala bilərdim alimenti. Birincidən aliment istəyirsən? Yox, istəmirəm. İkincidən? Mən istəyirəm ki, bunun bu uşağı, öz uşağı. Hansı ki, mənim yoldaşıma qayıb. Bəs demirsən, bir yerdə yaşayırıq? Bir yerdə yaşayırıq. Hə. Bir yerdə yaşayırıq uşaq. Oğlanın neçə yaşı var bu ikincinin? İkinin? İkinin 55. 55? Bəli. 55, 45, 20 yaş özündən böyük. 55 deyirsə, valla 57 çıxacaq, 58 çıxacaq. Uşağın 55 yaşında bir kişidir. Hı? O, 2 uşaq, hə. Görürsən, 55 yaşında da insanlar... Özünüz də etiraf ediniz ki, 2 uşaq, hə. Deməli, o bir uşaq, o həqiqdir, o kişinin də öldü, özü gündür. İndi bugün istəyin desin, çox getməyə bu mövzusuna, sujet çəkiləcək. Nədir istəyin bugün? İstəyim olur ki, mənə kömək eləyəsiniz. Aha. Qalmağa yerim yoxdur. Oradan durub gəlmişsən, qalmağa yerin yoxdur. Sonra? Döyür, söhür də. Bəs bax, döymürdü. Döyür, söhür. Bəs soruşuram, döyüb səni, deyirsən, döyməyib məni. İndi döyməyib, siz mənə düzgün başlayın. Əvvəllər döyüb. Döyüb, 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 10 ildir də. Döyüb də, nə olar ki, döyüb idi, döymüş ki. Olmaz, xeyr, qarda şiddət olmaz. Qəti şəkildə. Qulaq az, 10 il bundan qabaq döyüb, amma indilərdə döymürdü. Yox, döyür, hər gün döyür. Bəs bayaq nə edirsən döymüyür? Döyür, söyür, vurur, yemək vermir bizə, evdə aç saxlayır bizi. O körpə uşaqların günahı nədir, körpə uşağa yemək vermir. Amin, sən alın uşaqlara bax, necə gözəl. Yemək vermir uşaqlar, necə gözəl uşaqlar. Sizə aiddir sizə. Ay Allah, bilirəm. O uşaqların yarısı da sizə aiddir. Otağa keçirdi, də mənim varım. Hələ qoymamız ki, bir başınızı açırsınız, dərhal olur, hələ bir dünya qaçırdı, dünya dağılırdı. Uşaqlar keçib otaqdadır, amma yenə uşaqlarla da psixoloji. Bu gün nə olub sizə? Yazıq kişilər. Daşıyıb gətirən də bizi, saxlayan da bizi, yenə kişilər. Bir dənə, iki dənə kişiyə görə bütün kişilər üçün demək olar. Bu nədir deyəm? O kişilə də günah. Günahı deyir, kişilə görməyin də, xanımlar onu deyir. Nə, mən eşitdim, nə görür, eşitdim, mən amin, hamısın ikidir. Mən əməliyyatçı olmuşam, qardaş. Libo... Yox, mən də deyirəm, olmaz da. Olmaz deyir, də, kişilərin üstünə getmək olmaz, yazıqdılar. Onlar da ana doğub. Onlar da əziyyət çəkir. Pulu qazanan onlar, gətirən onlar. Bu qədər kişinin üstünə getmək olmaz. Yəni, o kişiyə deyək, o pisiydi, neyinirdin o? Hə, o kişiyə, ümumi deyilmədi. Mən ona görə dedim ki, o 50% günah səndədir ki, nə hay düşmüş üç dənə onda. Rəsmi ərindən bir uşaq, qeyri-rəsmindən üç uşaq. Elə bir dünya xarabada olur. İndi bir kişinin adı nədir? Axır zaman yetişir. İkincinin? İkincinin. Vaqif. Vaqif bəyinə əlaqə saxlayıb görə nə baş verir?